Xətai rayonu Neapol küçəsi 7-2 ünvanında abad həyətin salınmasına başlanılıb. Bu işlər çərçivəsində həyətlərdə mövcud olan qarajların bir hissəsi sökülüb, köhnə bağlar ərazidən yığışdırılıb. Sakinlər isə deyir ki, qarajların bir hissəsi sökülsə də hələ də sökülməyən qarajlar var. Onların iddiasına görə bu qarajların sahibləri müxtəlif üsullarla onların sökülməsinə imkan verməyiblər. Əməkdaşlarımız sözü gedən ünvanda olub, problemi yerində araşdırıb. Xətai rayonu Neapol küçəsində olduğumuz bu həyətdə bir müddət öncə abadlıq məqsədi ilə, daha doğrusu abad həyətin salınması üçün təmir bərpa işlərinə start verilib və hal-hazırda da işlər davam edir. Məhz bu işlər çərçivəsində bu həyətdə bir vaxtlar mövcud olan qarajların bir hissəsi sökülüb. Sakinləri narahat edən məqam isə ondan ibarətdir ki, digər qonşularının qarajı hələ də sökülməyib, onlar bu ərazidə qalırlar. Onlar fikirləşirlər ki, bu qarajların bəzilərinin ya himayəsizi var, ya da hansısa bir formada onlar razılığa gəliblər. Bax elə biz də bu sualı sakinlərlə bir yerdə araşdıracağıq. Sakinləri narahat edən məsələ aparılan söküntü işləri zamanı ayrı seçkiliyin edilməsidir. Onlar deyir ki, əgər abad həyətin salınması üçün ümumi qərar verilibsə, bu hər kəsə şamil olunmalıdır. Əgər sökülmürsə, yəni birini sökülüb, birini saxlayırlarsa, yəni ki, elə şeylər olur. Məncə düzgündür. Sənəd yox idi. Mənə dedilər ki, abad məhəllə salınır. Yəni ki, mən dedim problem deyil. Abad məhəllə salınır. Yəni ki, sökülməlidir, qoy sökülsün. Müəyyən qarajlar, xeyir-şərəvə söküldü, amma başqa qarajlar gecə ilə mənzilə çevrildi. Bizim əraziyə nədir? Əgər sökülürsə, ümumi sökülsün, yəni sakinlər arasında fərq qoyulmasın. Kimlərsə deyir ki, mən Frankəsin adamıyam. Layihə yaxşı layihədir. Biz də onların tərəfdarıyıq. Yəni bu məntiqi axır sonuna çatsın. Yəni bütün tikillər götürülür? Bəli, götürülsün. Qəşəng bir həyətimiz əvvəl. Özü də bura 80-ci ildə təhvil verilib. Bunun həyəti kimi, bəlkə də bu zonada həyət yox idi. Xətai rayon icra hakimiyyətindən dedilər ki, bu qarajlar sakinlərə müəyyən müddətə verilir və onların sənədi olmur. Aparılan yenidən qurma işləri zamanı bütün qarajlar mərhələli formada söküləcək. Qarajların olması böyük bir yerlər tutduğuna görə də onlar sökülür tərəfimizdən. Qaldı ki, adı çəkilən ərazidə də bir qismləri sökülübdür, digərləri də bu işlər çərçivəsində həyata keçiriləcəkdir. Mərhələ-mərhələ rayon ərazisində bu tədbirlər həyata keçirilir. Düşünürəm ki, son nəticə də vətəndaşlarımız, sakinlərimiz də görülən işlərdən məmnun qalacaqlar. Həyətin qısa zamanda abadlaşdırılaraq istifadəyə verilməsi nəzərdə tutulur. Əhməd Məmmədov, Şəhriyar Əhmədli, ATV Xəbər.